Salamlayıram mərkəzi müəllimlər. Bu günləri sizə yeni izahımı təqdim edirəm. Yeni izahım sertifikasiya müsahibə üçün vacib olan bir izahdır. Əsas diqqət edəcəyimiz məqamlar nələrdir? Alt standartdan məqsəd çıxartmışıq. Bizə sual verə bilərlər ki, alt standartdan çıxardığınız məqsədin qaydalara uyğun olduğunu necə təsdiqləyə bilərsiniz? Hansı qaydalara əsasən bu məqsədi çıxarmışsınız? Bu zaman deyəcəyik ki, təlim məqsədimi reallaşdırılması mümkün deyilsə, seçmirəm. Vaxtı nəzərə almışam ki, 45 dəqiqədə reallaşdıra bilim. Təlim məqsədim şagird yönümlüdür. Şagirdin fəaliyyətini tam şəkildə əhatə edir. Daha sonra bildirəcəyik ki, təlim məqsədimiz ölçülə bilən olmalıdır, yəni qiymətləndirilə bilən. Bunun üçün biz stativ feillərdən yox, dinamik feillərdən istifadə edirik. Sizə orada sual verə bilərlər dərhal. Necə yəni dinamik feillərdən istifadə edirəm, stativ feillərdən yox? Biz bu zaman bunun izahını bir nümunə göstərərək də verə bilərik. Riyaziyyat müəllimiyəm, deyə bilərəm ki, bir var deyirəm ki, şagird düsturu bilir, bir də var deyə bilərəm ki, şagird düstura əsasən tənlikləri həll edir, məsələni həll edir, ya misalı həll edir. Bu artıq nədir? Şagird yönümlüdür, şagirdin fəaliyyətini tam əhatə edir və dinamik feildən istifadə olunur. Daha sonra, məsəl üçün, mən ingilis dili müəllimiyəm ya rus dili müəllimiyəm. Bir nümunə deyək. Deyə bilərəm ki, səhv təlim nəticəsi kimi şagird qaydanı bilir. Bu, məhdud bir fəaliyyətdir. Amma bir də var deyirəm ki, şagird qaydaya əsasən nümunələr gətirir. Şagird qaydanı izah edir. Şagird qaydaya əsasən, məsələn, qaydalı və qaydasız feilləri bir-birindən fərqləndirir, ayırır. Demək, bunlar nədir? Düzgün təlim nəticəsidir ki, şagirdin fəaliyyəti tam aydın şəkildə burada özünü göstərir, dinamik feillərdən istifadə edirik qiymətləndirilə bilməsi üçün və şagirdin başa düşəcəyi tərzdə təlim nəticəsini tərtib edirik. Daha sonra sizə sual verə bilərlər ki, nəyə görə alt standart bir dənə götürmüsən, ona uyğun da 2 dənə məqsəd çıxartmısan və yaxud bir dənə məqsəd çıxartmısan. Bu zaman bildirə bilərsiniz ki, 45 dəqiqədə reallaşdıra bilməyəcəyim bir məqsədi çıxarmağımın önəmi yoxdur, əhəmiyyəti yoxdur. Çalışmalıyam ki, nəyi reallaşdıra bilirəmsə, həmin standartımdan da elə o qədər məqsəd çıxardım. Əlbəttə ki, mənim əgər dərsim 2 saat 2.45 dəqiqəni təşkil edəcəksə, bəli, mən orada artıq məqsədlərimi çoxalda bilərəm. Və məqsəd 3-dən artıq olmamalıdır. Çünki əsasən məqsədlərin ikisi mürəkkəb, biri sadə şəkildə verilir, çıxarılır. Daha sonra meyyar. Müəllimlərimiz çox çaşqınlıq yaşayırlar. Meyyar alt standartdan çıxarılmır. Meyyar təlim məqsədində nə verilibsə, o da mənim meyyarımdır. Bunu belə izah edeyim sizin üçün. Məsəl üçün, bir tapşırıq yerinə yetiririk, məsələ həll eləmişik. Həmin məsələnin meyyarları nə ola bilər? Düsturdan düzgün istifadə, məsələnin planının düzgün qurulması, məsələnin həll olunma yolları və s. Yəni, çoxdur. Fikrini məsələnin tam şəkildə düzgün şərh olunması, əldə olunmuş nəticənin düzgün təqdim olunması. Bunları nümunə olaraq deyirəm. Bunlar mənim meyarlarımdır. Biz ümumiyyətlə bir hadisəyə, bir şəxsə, bir situasiyaya, bir məsələ, misal, hər nə olur olsun, ona öz fikrimizi bildirib, onu dəyərləndiririksə, münasibətimizi bildiririksə, bax, bu meyarlar üzrə aparılır. Məsələ, meyyar da bu deməkdir. Meyyar şagirddə nəyin qiymətləndiriləcəyini göstərən bir termindir. Sonra təlim məqsədində nə verilibsə, bizim elə meyyarımız da olacaq. Sonra meyyarı 4 keyfiyyət səviyyəsi üzrə bölmə. Bu da problem yaradır, çox suallar verilir. Bildirim sizə ki, həmişə demişəm bunu, qeyri-kafi səviyyəsini, yəni birinci səviyyəni o qədər zəif göstərməyin. Bu, sizin üçün mənfə haldır ki, müəllim şagirdini inkişaf etdirməyir. Biz orada deyə bilərik ki, qaydaya əsasən sözlər deyir. Artıq və yaxud da qaydaya əsasən məsələni həll etməyə çalışır deyə bilərsiniz. Yəni, onu zəif göstərməməliyik.
Kafidə artıq deyirik ki, məsələnin planını qurub həll etməyə cəhd göstərib və yaxud da həll edir. Yaxşı da artıq cüzi səhvlər edə bilər, çox yaxşı da yüksək səviyyədir. Yəni biz zəif bir şagird kimi qeyri-kafi keyfiyyət səviyyəsində şagirdlərimizi təqdim eləməyimiz düzgün bir hal hesab edilmir. Daha sonra verilən suallarımızdan başqa nədir? İş üsulları. Bundan əvvəlki izahımda da demişdim, yenə də vurğuluyuram. İcmalarda yazdırsaz belə icmalı hazır şəkildə, orada verilən iş üsullarının reallaşdırılma, tətbiq edilmə xüsusiyyətlərini bilin. Necə tətbiq olunur, necə aparılır, bunu tətbiq eləyərkən şagirddə hansı bacarığı formalaşdırdın. Adi bir şey deyəcəm, məsəl üçün, müəllimə sual verə bilərlər ki, beyin həmləsi iş üsulundan istifadə etdin. Şagirddə hansı bacarıqları formalaşdıracaqsan? Mövzunu mənimsətməkdən savayı. Bu zaman biz deyə bilərik ki, şagirdlərin müstəqil düşüncəsini inkişaf elətdirəcəm, şagirdlərimdə tam olaraq fikir bildirmə bacarığını inkişaf elətdirəcəm, ideya və fikirlərini bölüşəcəklər, yaradıcı təfəkkürləri də inkişaf edə bilər, yeni ideya fikirlər bildirə bilərlər. Bax, bunlar hamısı beyin həmləsinin xüsusiyyətləri idi. Daha sonra çalışın motivasiyada bir neçə iş üsulundan istifadə eləməyin. Niyə? Çünki motivasiya 5 dəqiqə ərzində çəkir deyə orada bir neçə iş üsulunu reallaşdırmaq o qədər də uğurlu alınmayacaq. Sonra keçid alırıq refleksiya. Refleksiya vacib deyil ki, mütləq iş üsulundan istifadə eləyək. 3-2-1 ya da BİB olmalıdır. Xeyr, vasitələrimiz var. Çıxış biletimiz var bizim, cümlə kökləri var, əlbəttə bu ixtisasa görə dəyişir. Müsahibə var, müzakirə var, sual-cavab var. Bunlar formasında biz refleksiyamızda reallaşdıra bilərik. Refleksiya şərt o deyil ki, mütləq gəlib dərsin icmalın sonunda aparasız, dərsin istənilən mərhələsində reallaşdıra bilərsiz. Sonra keçid alırıq digər məqama. Müəllimlər, istifadə edəcəyiniz resursları çalışın, məktəbinizin maddi-texniki bazasına uyğun olsun. Əgər sizin məktəbiniz kənd məktəbidir, orada bu maddi-texniki baza yoxdursa, elə icmalı da yazarkən çalışın, aşağı texnologiyalı dərslərə müraciət edin. Bizim bir var yuxarı texnologiyalı dərslər, bir var aşağı texnologiyalı dərslər. Aşağı texnologiyalı deyəndə ənənəvi təhsil nəzərdə tutulmur. Müəllim evindən əyani vəsait də gətirə bilər, özü də hazırlayıb gətirə bilər və s. Məsəl üçün, valideynlər də sinif fəaliyyətinə qatıb o vəsaitlərlə belə deyə, şagirdlər üçün dərs qura bilər ki, maraqlı dərslər alınsın. Dərsliyimiz, iş dəftərimiz, müəyyən vəsaitlərimiz falan filan bunlar hamısı aşağı texnologiyalıdır. Proyektordur, internetdir, kompüterdir və s. Planşetlər falandır ki, bunlar hamısı yuxarı texnologiyalı dərslərə aiddir. Proqram təminatı ilə təmin olunan dərslərdir. Yadda saxlayın, aşağı texnologiyalı dərslər ənənəvi təhsil hesab edilmir. Sonra, kinestetik təlim. Kinestetik təlimi hamısı elə bilir ki, elə ancaq əl, qol, bədən hərəkətdə olmalıdır, əzələ hərəkətdə olmalıdır. Yadda saxlayın, kinestetik bilik, təlim, yeni biliklər ötürmür. Yüksək akademik bilik ötürmür, yeni bilik ötürmür. Kinestetik təlim praktik olaraq tətbiq olunmadı. Şagirdin öyrəndiklərini praktik olaraq ortaya qoyması, mövcud biliklərin aktivləşdirilməsi məqsədi ilə tətbiq olunan aşağı texnologiyalı bir təlimdir. Sizə sual versələr ki, ən ideal təlim olaraq hansı təlimi reallaşdırarsan ki, orada hər bir şey öz əksini tapsın, bu isə bizim diferensial təlimimizdir. Həm inklüzivliyi nəzərə alır, şagird meylinin marağını nəzərə alır, şagird yönümlülük, təlimdə bərabər imkanlar, belə deyək, hətta hər birinə fərdi yanaşma, diferensial olaraq yanaşma belə tam olaraq öz əksini tapır və dərs bir neçə komponent üzrə həyata keçirilir deyə məzmun, proses, nəticə qiymətləndirmə 4 komponent üzrə bu şəkildə şagird mövzunu daha yaxşı qavrayır. Şagirdlərin meylinə, marağına uyğun şəkildə qurulduğu üçün nizam-intizam pozuntusuna da az rast gəlinir. Ən əsas da inklüzivliyi nəzərə alır.
Sonra keçid alaq digər mövzularımıza. Pedaqoji prosesin təşkili deyəndə müəllimlərimiz çox özünü itirirlər ki, buna necə cavab verim, mən bunu necə qururam, ümumiyyətlə təlimdən başlayım, nədən başlayım? Yadda saxlayın, bu təlimi qurarkən, pedaqoji prosesi təşkil edərkən, ümumi təhsil bazası üçün ümumi pedaqoji tələblərimiz təşkil edilib. Həmin pedaqoji tələblər, pedaqoji prosesin tamlığı, şagird yönümlülük, fəaliyyətin stimullaşdırılması, dəstəkləyici mühit, inkişaf yönümlülük və s. və s. və s. 9 dənədir bizdə. Bu 9 dənənin adlarını çəkmədən onun xüsusiyyətlərini təqdim edin. Məsəl üçün, şagirdlərimin meylini marağını nəzərə alıb, onların tələbatını ödəyirəm. Çalışıram ki, dərsi onların meylinə marağına uyğun şəkildə qurum və daha rahat anlasınlar. Mənfi nəticələr gördükdə üzərində işləyirəm, onları möhkəmləndirdikdən sonra yeni dərsə keçid alıram. Konstruktiv rəy verirəm, daim fəaliyyətlərini izləyirəm, inkişaflarını izləyirəm. Artıq mən burada nə dedim? Şagird yönümlülük, inkişaf yönümlülük, fəaliyyətin stimullaşdırılması, sağlam psixoloji mühit yaradıram. Onlar üçün dərs qurarkən müxtəlif resurslardan, maddi-texniki bazadan istifadə edirəm, dəstəkləyici mühiti dedim. Daha sonra sağlamlığı məhdud uşaqlarla sağlamlığı yerində olan şagirdlərin birlikdə təhsil almasını təmin edirəm. Onların təlim mühitini də bir-birindən ayırmıram. Şagirdlərim üçün tapşırıqlar belə hazırlayarkən onların potensialını nəzərə alaraq hazırlayıram. Bu, təlimdə bərabər imkanlardır. Görürsünüz, mən heç birinin adını çəkmədim. Amma pedaqoji tələblərimizin xüsusiyyətlərini burada sadaladım. Şagirdin qiymətləndirilməsi. Müəllimlər, diaqnostikdir, formativdir, summativdir, bunların xüsusiyyətlərini bilin. Hə, bir də deyim, müəllimlərimizin çox çaşqınlıq yaşadığı məqam nədir? Nailiyyətin ölçülməsi deyəndə summativ nəzərdə tutulur. Nailiyyət ümumilikdə qiymətləndirməyə aid olan bir sözdür, amma ölçülmə deyir, kəmiyyətcə deyir, cəmləyici deyirsə artıq söhbət summativdan gedir. Demək, sizin diqqət edəcəyiniz məqamlar nədir? Bilirəm, deyəcəksiniz ki, artıq vaxt az qalır, getdikcə vaxtımız azalır. Biz materiallar çoxdur, nə öyrənək? Mənim sizə bir təlimçi olaraq istiqamətim bu olacaq ki, alt standartdan məqsədin çıxarılması, meyarlar, motivasiya, refleksiya, iş üsulları, iş formaları və qiymətləndirməyə mütləq şəkildə diqqət yetirin. İcmalda verilən hissələrə diqqət yetirin. Psixoloji sualları zaten bilirəm ki, illərin müəllimi, psixologiyası da yerindədir, çox gözəl cavab da verə biləcək. Ona görə də sizə məsləhətim budur ki, bax bu sadaladığım istiqamətlərə diqqət yetirin ki, inşallah müsahibədə hər biriniz uğur qazanıb, gəlib şərhlərdə qeyd edəsiniz ki, müəllimə biz uğur qazandıq. Necə ki, əvvəlki illərdə bu şərhləri oxuyub, fəxr hissi duyurdum. Və sizə məsləhətim budur ki, kanalımıza abunə olun, yeni videolardan xəbərdar olun. Ödənişli dərslər davam edir, qrup və fərdi şəkildə. Fərdi şəkildə yerimiz çox hədsiz məhduddur. Vaxtlar uyğun gəldiyi zaman müəllimlər qoşula bilərlər. Qrup şəklində isə dərslər davam edir. Artıq icmalların yazılmasına başlanılıb və bildirim sizə ki, nümunə olaraq da təqdim edirik. Yəni, müəllim özü yazır, yoxluyuruq. Harada düzəliş edilməlidir, nə dərəcədə düzgündür və bizim özümüzün də köməkliyi burada müəllimə edilir. Proqramlarla təmin edirik, Telegram kanalda isə tam olaraq video izahlarla bağlı qrupumuz yaradılıb ki, əvvəlki video izahlarda dinləmə şansı yaradılıb. İndirimli qiymət təşkil olunub, çünki müəllimlərimizin savadına əminik, bilirik ki, qısa müddətdə olsa onlar uğur əldə edəcəklər. Dərslərimizə qoşulmaq üçün aşağıdakı nömrə ilə əlaqə saxlayın, ətraflı məlumat ala bilərsiniz. Təşəkkür edirəm.